Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriyi isə keyfiyyətli və uzunömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında halal ət məhsullarının istehsalı, tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq halal çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kolbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurur. Rosko, düzgün kolbasa. Ümidlər, dualar daha. Qayıt gəl ömrümə, qayıt, nə olar? Sənsizlik ölümdür, inan Allaha. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Yollarımız dolaşıb indi, kədər ürəyimə daraşıb indi, həsrətin hicrana qarışıb indi. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Belə yazılıbmı? Bu bəxt, bu qismət. Dön gəl gözlərini gözümə həbs et. Saçlarım bir ovuc sığalı həsrət. Qayıt gəl ömrümə, qayıt. Thank you.
qaçdılar, qaçdılar, uzaqlaşdılar. Dərdlər dil açdılar, ayaq açdılar. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Sənin həsrətindən ölürəm axı. Səni ümid yerin bilirəm axı. Mən səni hələ də sevirəm axı. Qayıt gəl ömrümə, qayıt, nə olar? Qayıt gəl ömrümə, qayıt, nə olar? Qayıt, nə olar? Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi və biraz şov efirdədir. Bir daha salamlayıram və şükürlər olsun ki, bir həftə aradan sonra yenidən sizlərlə birlikdə olmaq qismət oldu bizə. Bu arada bizim dəyərli biraz şov ansamblına dərin təşəkkürümü bildirirəm. Bizim ansamblın bədii rəhbəri Fərid qardaşımız. Nömrə bir məsələsi qüvvədədir. Artıq qızıl barmaq məsələsini sildik. Fərid, təşəkkürümü bildirirəm sənə, var olasan və xanım Sevər, səni təbrik edirəm. Və bu gözəl şeirə görə, bu gözəl klipə görə bir daha uğurlar arzulayıram sənə. İnşallah davamı gəlsin və davamında yəqin ki, inşallah biz də orada bir yer alarıq klipdə. İnşallah. Xeyirli uğurlu olsun. Yəqin ki, tamaşaçılarımız bəyəndilər. İnşallah veriliş boyu SMS-lərinizi gözləyirik. Ürək sözlərinizi yaza bilərsiniz. Bir daha xeyirli olsun. Uğurların bol olsun söyləyirəm. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Hər həftənin 3-cü günü saatlarınız 19:00 görsədirsə, demək, bir az şov efirdədir. Klipim də necə olacaq? Bunu buraxıram, əziz tamaşaçılar, sizin ixtiyarınıza. Baxarsınız, özünüz dəyər verərsiniz. Artıq bir tamaşaçımız, həm müğənni dostumuz İlham Behbidov, yəqin tanıyar bizim müğənnilərimiz, yazıb, biz izləyirik, klip də əladır. Təşəkkürlər İlham qardaşımız, salamlayırıq. Və qonaqlar, bəh-bəh, kimlər var, kimlər yox. Bəli. Başlayaq təqdim etməyə.
Bizim demək Elşən Babaş oğlu gəlib bugün bizə qonaq. Elşən həm də ki, əziz tamaşaçılar, bilirsiniz ki, 2009-cu ildə beynəlxalq muğam müsabiqəsinin laureatıdır. Birinci yer tutubdur orada. Xoş gəlmişsiniz Elşən. İbadət Laçınlı bizlərlədir. İbadət, siz də xoş gəlmişsiniz. Və bizim sazlı sözlü qonağımız var bizim. Dostumuz İlham Aslanbəylinin yetirməsi, Neymət Qasımlının yetirməsi. Xanım Murad Şuşalı bizimlədir. Xoş gəlmişsiniz. Sizdə. Axşamınız xeyir olsun və dəyərli dostlar, toyların qənimi, toyların, belə deyək, sözün əsl mənasında çoxsaylı toyların şahı, kralı, bunu hətta olduğu yarışmada 2012-ci ildə yadındasa, bizim dost kanallarımızın birində yayımlanan möhtəşəm yarışmada 2012-ci ilin toylar kralının qalibi bizim dəyərli dostumuz, sözün əsl mənasında dəyərli dostumuz Habil Laçınlı bu gün bizlərləndir. Eşk olsun bizim güzel sənətimizə. Hoş gəlmişsiniz hər biriniz. Siz də salamlaşın tamaşaçılarınızla. Buyurun abim əlim. Çox sağ ol Yusif qardaşım. Doğrudan da sən etibarlı qardaşsın. Çünki sən etibarlı olmaya bilmərsən. Sən o dağlar suyu işimsən. O saf yerlərdən dünyaya göz açmışsan. Mən sizə təşəkkürümü bildirirəm. Xanım Sevər, mən də təbrik edirəm. Doğrudan da İzlədim, gözəl klipdi. Çox sağ olun. Uğurlar bol olsun, inşallah davamı gəlsin. Neçə belə kliplər çəkdirəsən və uğurlar əsas odur ki, az olsun, təmiz olsun. Bəli. Yəni, və yeganə şairədir ki, ilk dəfə klipi. Bəli, təbrik edirəm, mən də ürəkdən təbrik edirəm. İnşallah uğurlarınız bol olar. Musiqiçilərimiz ansambula təşəkkürüm bildirirəm. Var olsun. Yəni, bizim burada əyləşən hamısı, üçü də mənim bacım oğludur. Bəli. Bacım oğludur. Möhtəşəm bir buyurun. Bugün sən bizi bura dəvət eləyəndə, Yusif qardaşım, çox sağ ol ki, yəni, məni öz canım, ürəyim, qəlbim, hamısı, burada üçü də əyləşən hamısı mənim döyünən ürəklərimdir. Bəli. Bacım balalarıdır. Uğurlara da uğurlar arzulayıram və bu rəhbərliyə təşəkkürüm bildirirəm ki, belə şərait yaradıb ki, bu gənclər efirlərdə görünsün. Çox sağ olun. Təşəkkürümüzü bildiririk, xanım. Bugün söz sahibi sənsən, yəni bugün nə desən o olacaq inşallah. Kimdən başlamaq istəyirsən? Başda, amma mən bir insanı qeyd edeyim, bizim ötən verilişdə də söylədim, amma vaxtımız olmadı. İbadət... İlk müsiqimiz ibadətdən gəlsin. Gəlsin, amma mən nömrəsini xatırladım, dəyərli dostlar. İbadət ötən buyur. Veriliş söyləmədim. 051-557-7959. Zəng edə bilərsiniz, məclislərə dəvət edə bilərsiniz. Bunu niyə söylədim? Bir tamaşaçımız var, onun SMS-ini inşallah çatdıracam diqqətinizə ibadətlə bağlı. Axşamı xeyir olsun. Axşamı xeyir olsun, Yusuf qardaşım. Mən də sizləri salamlayıram. Dərin təşəkkürümü bildirirəm dəvət etdiyiniz üçün. Mən ilk öncə dəvət edirsiniz oxumağa, amma mən ustadım Havil müəllimə yerləmək istəyirəm. Yox, gəl belə danışaq, ibadət. Aydındır, məsələ, xanım, səslərində oxşarlığı hiss etdiyin Havil müəllimlə ibadət. Bəli, hiss olunur da, qan əsl var. Əsl davamçısı bugün, o bizlər incimesin, mən sözün əsl mənasında deyirəm. Əsl davamçısı budur. Sən fikir versən, Yusuf, kostyumları da birdir, pincəkləri, sadəcə olaraq rənglərində fərqlər. Da, ustadını kopyalayır. Xeyri yoxdur, qardaş. İlk ifanı səndən alacaq. Boşsun. Meydan sənin. Hətta saç düzümləri də eynidir. Kopyalayır, eyni ilə kopyalayır. Nə var, kopyalayır. Buyur, söz ibadətdə 88-72 nömrəsinə. Bəli, bugün... 69-68 SMS-lərimiz aktivdir, SMS-lərinizi gözləyirik. Və bugün klip barəsində də mən çox xahiş edərdim. Fikirlərinizi bildirək, görək orada hansı məqamlar xoşunuza gəldi, ümumiyyətlə davamı olsun, olmasın, bax bu barədə SMS-lərinizi oxuyacaq inşallah. Buyuraq, söz səndə. Thank you.
Təşəkkürlər İbadət bəy. Valla İbadət, nə deyim? Həqiqətən bələk Allah ustadına deyərəm, amma o öz yerində. Amma bəlkə buna Yusuf... da gələk ilahi verə də bu ustadı dəvət edək. Yox, yox, yox. Bugün ustada istirahət verəcək xanım. Bugün sənlə bizim gözəl, dəyərli dostumuz istirahətdədir. Bugün sənin klipin gedib, açılış bayramdır. İnşallah buradan da gedib yuruq klipi da, yuyacaq, klipi yuruq. El arasında belə bir deyim var. Abim əlim, icazənizlə bizim Elşan babaşoğlunu da dinləyək. Daha sonra görək, aldı görək sazda bizim dəyərli dostumuz Xan Murad deyinəyəcək. Buyur qardaş, söz səndə. Buyur. Mən də tamaşaçılarımıza təşəkkür edirəm ki, qızıl vaxtlarından ayırıb bizə baxırlar. Təşəkkürümüzü bildirik. İfamıza keçək. Buyuraq. Buyurun, keçin ifaya.
69-68 nömrəsi aktivdir. Bəli, əziz tamaşaçılar, bu günləri Yusif Tərlan qardaşımızın doğum günüdür. Bəli. Tərlan, biz səni təbrik edirik, sənə uzun ömür, can sağlığı arzu edirik. Həmçinin Tərlanı Kamerton qrupu təbrik edir və Kamil təbrik edir. Biz də təbriklərə qoşulluq və Gülnaz ananın da əllərindən öpürəm ki, səni kimi evlad yetişdiribdir. İnşallah az qalıb, gələcəyik. Orada gözəl bir çəkiliş edəcəyik inşallah. Buyur, söz səndə.
Olsun Habil Latınlıya, değerli dostlar, bizim güzel gençlerimize teşekkürümüzü bildiririk ve verilişimiz devam edir, değerli dostlar. İsterdim bu məqamda bizim değerli dostumuza verir sözü hanım. Bəli. Bu arada 69-68 nömrəsinə, eğer senin klipinle bağlı nəsə yazıblar, onu da oxu, düzgün. Yani nəsə yazıblarsa oxu, sen buyur hazırlaş. Bizim Qarmon ifaçımız, Vüsal kardeşimizin dünən ad günü olubdu Vüsalın. Vüsal, seni təbrik edirik, 100 yaşayasan. Bu təbriklərə valideynlərimiz də qoşulub, Azad bəy, Zabilə xanım və həmçinin kardeşin Səbuhi və ömürgün yoldaşın Yasəmən xanım. Seni bir daha təbrik edirik, 100 yaşayasız. Təşəkkürümüzü bildiririk və buyur, sən də tamaşaçılarımızı salamla. Xeyir olsun deyirəm, əziz tamaşaçılar, bizi izləyən Azərbaycan xalqının bayramı təbrik edirəm. Habil müəllim, dəyərli bayaq sözlər dediniz. Bizim üçün fəxirdir ki, sizin kimi bir Azərbaycanın, nəinki bütün dünyanın gözəl bir sənətkarı bizə belə bir təbrik dedi. Çox sağ olun. Bu tarixə qovuşan bir məqamdır. Həqiqətən bu tarixə qalacaq. Belə bir insanla belə bir efirdə düşmək hər adama mən deyədim qismət olmur. Dəyərli ona görə hər adamdan gəlmir də, neçə müddət dəvət edirik, gəlmir. Təşəkkürümüzü bildiririk. Qardaşlara da təşəkkür edirəm. Mən deyərdim ki, doğrudan halal olsun, Allah vergisidir. Belə dayılarına səsləri çəkməyi, mən deyərdim, bala habildilər. Adamın dayısı gərək belə olana. Bəli. Belə dayıdan kimin deyər ki? Xanım Sevan xanım, sizin də təbrikim var idi. Klipinizlə bağlı sizə də təşəkkür edirəm. Gözəl bir klip çəkmisiniz. Həqiqətən izlədim, çox gözəl idi, könül oxşadı. İnşallah. Çox sağ ol. Bugün ilk dəfə olaraq sizin verilişdə yayınlandı. Klipi çəkməyib, klipi ifa edib, klipdə rol alıb, klip. Yusuf qardaşım. Həyəcanlanır. Təşəkkürümüzü bildirəyəm. SMS varsa xanım, səsləndirək. Bizim Uldarnik ifaçımız, Bəhruzun bibisi oğlu, İsanın əkiz evladları dünyaya gəlibdi. Məhəmməd və Fatimə. Allah saxlasın o gözəl balaları. Təbrik edirik. Atalanalı böyüsünlər. Gözlərinin necə deyərlər, nur olsunlar. Və inşallah gözəl ifadan sonra verilişimiz davam edəcək. İnşallah. Thank you.
gələcək. Üşütməsin boran dağlar. Yada düşər buz qulağın. Çiyələyin buz qulağın. Əskik olmaz heç qonağın. Xəstə könlə dərman dağlar. Xanım sevər deyər sizə. Gəlməyəsiz yaman gözə. Lalələrin bənzər közə. Gül çiçəkdən uman dağlar. Ruha bax, dilə bax, incəliyə bax. Aparıb ağlımı dil gözəlliyi. Havil müəllim bir sözlə nə qədər gözəllik olar? Çiçək gözəlliyi, gül gözəlliyi. Repertuarı alt üst etdik. Belə proqramlaşdırmamışdıq. Harda Habil müəllim var, orada gözəl musiqilər, gözəl ifalar olacaq. Sən sazı köçlə qardaş, köçlə bizi də müşahidə elə. Bir maraqlı bir məsələdən söhbət eləyəcəm. Bizi də müşahidə elə. Verilişimizin baş sponsoru haqqında məlumat vermək istəyirəm. Daha sonra biz növbəti sponsorumuzun yemək məsələsi var. Yəni bu gün yeyib içmək də var. Xanım elə bilər o yeyib içməyə belə burada canını qutaracaq, amma inşallah gedəcəyik burdan. Verilişimizin baş sponsoru Temol Məhri yağlarıdır. Temol Məhri yağları Esengol Lubrikans şirkəti tərəfindən lisensiya almış yağlar sırasındadır və bu barədə Mercedes-in rəsmi saytına daxil olub ətraflı məlumat ala bilərsiniz. Ümumilikdə isə belə bir deyim var. Temol öndə ol deyiblər. Ünvanlarımız isə belədir. Xırdalan Binəqədi şosesi 3, əlaqə nömrələrimiz 055-700-66-012-401-66-16. Bu arada dəyərli dostlar, növbəti sponsora keçid almamışdan öncə çox vacib bir məqamı diqqətinizə çatdırım. Bir tamaşaçımızın, çox dəyərli bir tamaşaçımızın, dəyərli bir dostumuzun ayın 25-i ad günü idi. Amma çox təəssüf, dönə-dönə, yəni üzr istəyirik, səsləndirə bilmədik. Mobil qardaşımızı təbrik edirik, ayın 25-i bir neçə yumundan öncə ad günü olub və bu münasibətlə təbrik edir bizim dəyərli dostumuz Elvin bəy başda olmaqla. Və elə növbəti sponsorumuz haqqında məlumat verək. Sponsorumuz Rusko Dürməkdir. Rusko kalbasalar Azərbaycanda kalbasa məhsullarının qida rasionunda ən çox istehsal olunan məhsullardandır. Əminliklə demək olar ki, Rusko'nun istehsalında tam şəkildə gigiyenik qaydalara rəayət olunur. Rusko halal nemətdir. Azərbaycanımızın bütün marketlərində əldə edə bilərsiniz. Əziz tamaşaçılarımız, Rusko səslərinin özəl bir cəhəti var digər səslərdən. Ondan ibarətdir ki, Rusko 70-80 dərəcə temperaturda qızdırmaqla dada bilərsiniz. Qaynatmağa ehtiyac yoxdur. Yusuf, hal-hazırda istərdim ki, qonaqlarımız da Rusko datsın. Rusko bizim süfrəmizi bəziyir. Gözünüzün qabağında biz reklamlara ayrılırıq. Özümüz-özümüzə qonaqlıq veririk. Gözəl bir saat sədalar altında Fərid qardaşımız reklamlara gedək. İnşallah sizə verilişdən sonra verəcəm. Narahat olun.
Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriyi isə keyfiyyətli və uzunömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında halal ət məhsullarının istehsalı, tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq halal çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kolbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurub. Rosko, düzgün kolbasa. Baxıb həsəd aparan xanımlar, artıq buna son. Sizə yeni bir sağlam, arıqladıcı məhsul olan kandiyyəti təqdim edirik. Hər zaman sağlam formada qalmaq istəyən xanımlar, köməyinizə kandiyyət çatacaq. Təbiyyotlardan sağlamlığa xeyirli olan kandiyyət sizi tez bir zamanda əziyyət çəkmədən istədiyiniz görünüşə qovuşduracaq. Kandiyyət sizə əsl Hollywood gözəlliyi bəxş edəcək. Kandiyyət aclıq ehtiyacınızı ödəyib, sağlamlığınızı da qoruyacaq. Sağlam arıqlamaq başlıca şərtdir. Sağlam şəkildə arıqlamaq istəyənlər seçiminiz kandiyyət olsun. Kandiyyəti əldə etməyə tələsin baxımlı və gözəl xanımlar. Kandiyyəti qəbul edin ki, həm ac qalmayasınız, həm də ki, arıqlayasınız. Təşəkkürlər, verilişimiz davam edir, dəyərli dostlar. Hər iki sponsorumuza dərin təşəkkürümüzü bildiririk. Yedin, doydun? Bəli. Qalıbsa qonaqlara da ver. Yedik. Və sağ olsunlar. Kamerada çox geniş planda verdi. Sağ olsunlar, var olsunlar uşaqlar da. Çox geniş şəkildə göstərdilər. Operatorlar inşallah sonra verərik, çünki hazırda iş başındadır. Bəli, bəli. Hər iki sponsorumuza dərin təşəkkürümü bildirəm. Və növbəti ifanı... Mənim dostum bilirsən bir yerdə işləyir sizin də həmkanınız Natiq müəllim də reklam arasında fasilədə Natiq dağları oldu. Bəli, təbrik edirəm. Salamlayırıq Natiq müəllimi də. Buyur, buyur. Təbrikim var, buyur. Sizi təbii ki rayonlarımızdan izləyirlər. Çox zəhər tamaşasına hər birisini salamlayıram. Gözəl Bərdəmizdən, Tərtəmizdən salamlayırlar. Mən od qonşum, Niyamədin qardaşımın balasının ad günüdür bu gün. Zeynəb balanın ad günüdür. Mən onu atasının Niyamədin adına, balbası Əli kişinin adına təbrik edirəm. Bir də Şahik qardaşımın balası Arzu xanımın ad günüdür. Onlar da ürəkdən təbrik edirəm. Böyük qızlardan olsunlar. Biz də bütün təbriklərə qoşuluruq. Elə bu münasibətlə də səni cərməliyirik. Buyur, növbəti ifa səndən gəlsin. Böyük məmnuniyyətlə. Təbrikləri bir musiqi ilə çatdır. Sevdi, SMS-lərimizi göndərin. Thank you.
Teşekkürler. Çok güzel W3 yarattılar Yusuf. Maraqlı oldu. Doğrudan da maraqlı bitir. Yani heç bir səs birbirini nə üstələmir, nə azalmır. Dəyərin təşəkkürümü bildirəm hər birinizə. Və bu arada bir maraqlı məqamı diqqətinizə çatırım, dəyərli dostlar. Artıq telefonlardan da birbaşa Dünya TV-ni izləmək olar. Bu, Dünya TV-nin böyük bir uğurudur, dəyərli dostlar. Sadəcə, bax, göstərdiyim kimi, operatorlarımız əgər göstərə bilirsə, Google sisteminə daxil olursunuz və Google-dan birbaşa dünyatv.az saytına daxil olmaqla, dünyatv.az saytına daxil olursunuz və birbaşa artıq Dünya TV-ni canlı izləmək şansınız olur. Və xatırladım ki, Dünya TV canlı izlənilməsi HD, yəni Dünya TV HD formatında izlənilir və bu da bu uğur üçün də bir daha Dünya TV kanalına dərin təşəkkürümüzü bildiririk. Təbii ki, bütün bu uğurların arxasında bizim dəyərli, gözəl müəllimimiz, gözəl insan Ramiz müəllim dayanır və bu münasibətlə bir daha Ramiz müəllim başda olmaqla bütün Dünya TV kollektivini təbrik edirəm. Uğurlarımız inşallah olacaq. Bizi izləməkdə olun, dəyərli dostlar. Bir daha təşəkkürlər. Bəli, sağ olsun Ramiz müəllim, var olsun ki, bizə belə dəstək olur. Bütün aparıcılara dəstəkdir Ramiz müəllim. Həmçinin Aybəniz xanıma sonsuz minnətdarıq ki, sağ olsunlar, var olsunlar ki, bu verilişin daha da yayımlanması üçün əlindən gələnləri edirsiniz. Çox sağ olun. Və mən belə görürəm ki, xanım, bu insanların ürəyi doludur. Növbəti ifaya keçid almamışdan elə vaxtkən mən gələn həftənin qonaqlarını tamaşaçılarımızın diqqətinə çatdırım. Gələn həftə bizim Gədəbəy mahalından gözəl saz, söz sənəti, gözəl musiqilər, bir-birindən maraqlı ifalar olacaq. Bizim dəyərli dostumuz, xanım xatın ifaçımız Asudə Şınıxlı qonağımız olacaq. Dəyərli dostlar, bir daha söyləyirəm, Asudə Şınıxlı və bizim dəyərli dostumuz Aşıq Vüqar bizimlə olacaq və Arzu bəy bizimlə olacaq. İnşallah gələn həftə bizi izləməkdə olun. Asuda Şınıxlı, Vüqar bəy, indidən salamlayıram. Bütün sizləri sevən tamaşaçıları həmin günü verilişi izləməyə dəvət edirəm. Reklamlardır mı dostlar? Aha, gəliblər.
Habil müəllim, qapımızın ağzında bir nəfər var, onu yola salaq, daha sonra bizim Şahmurad qardaşımıza sözü verək, çünki artıq repertuarı alt üst etmişik. Şahmurad, yenidən sənə əziyyət verəcəyik və daha sonra Xanmurad, fərqi nədir, xandı, şahdı eyni mənanı verir. Artıq bizi də həyəcan bulub, çünki o qapının ağzında olanda biz tələsirik. Tamam dostlar, verişimizin baş sponsoru Temul Məhri Yağlarıdır. Temul Məhri Yağları Çengel Urbikans şirkətinin Azərbaycandakı rəsmi distoru bu türlüdür və Temul Məhri Yağlarının istehsalında ən son 4 texnologiya tətbiq olunur və Temul Məhri Yağları Mercedes şirkətlərindən filan lisens almış yağlar sırasındadır. Bu barədə Mercedes-in rəsmi saytına daxil olub ətraflı məlumat ala bilərsiniz. Ünvanlarımız isə belədir: Xırdalan Binəqədi şosesi 3, əlaqə nömrələrimiz 055 700 66 012 406 66 16. O ki qaldı digər sponsorumuza. Digər sponsorumuz isə Roskodur. Məktəb Rosko kalbasaları Azərbaycanda kalbasa məhsullarının qida rasionunda ən çox istehsal olunan məhsullardandır. Əminliklə demək olar ki, Roskonun istehsalında gigiyenik qaydalara tam şəkildə riayət olunubdur. Rosko halal nemətdə Azərbaycanımızın bütün marketlərində əldə edib dada bilərsiniz. Hal-hazırda süfrəmizi bəzəyir. Bizim qonaqlarımız da Roskoda atdılar. Rosko sosislərinin özəl bir cəhəti var, əziz tamaşaçılar. Digər sosislərdən ondan ibarətdir ki, Roskoda sosisləri 70-80 dərəcə temperaturda qızdırmaqla dada bilərsiniz. Qaynatmağa qətiyyən ehtiyacı yoxdur. Hakim müəllim, siz nə istifadə edirsiniz? Habil müəllim, üzr istəyirəm. Hakimi düzgün qeyd elədin, düzdür. Hazırda əslində Habil müəllim. Hakim müəllim də bizimlə bu gün qonaq olmalı idi. Müəyyən səbəblərdən, əslində yaxşı səbəblərdən dolayı, çünki bir gözəl məclis təklif olundu. Hazırda məclisdə də hakim Laçınlını salamlayırıq. Habil müəllim, siz hansı kalbasalardan dadırsınız evə, ailənizə? Nəsə bu mənə xoş gəldi. Allah hamd olsun. Sən mi deyir? Elə oradan sata bilərəm. Bax 4 dənəsinə nə verərsiz verər. 4 dənədir. Bax mən sənə bəyətdən tərif edirəm satmaq. Razılaşma yolu. Ha xanım, vermək olar da. Bəli. İnanırım sizə. Məni tanıyanlar, mənim ətrafımdakı dostlarım, hətta mənim nəslim, köküm hamısı Rosqodadırlar. Biz ancaq Rosqo istifadə edirik, Rosqodadırıq. Sizlərə də məsləhət görürük. Səsə, Habil müəllim deyir, səsə xeyir eləyir. Səsə xeyir eləyir. Bəs mən səni səhərdən... Ona görə tələbələrinə hərəsinə qusok-qusok yedizdirdi. Bəli, bəli. Çünki çox yeməkdə... Bəs səhərdən mən səni tərbiyyələm, axırı gəlsin satmaq mənim. Bu satmaq gədəbəyliyi laçınlıq deyil. Satmaq məsələ gədəbəyliyi laçınlıq deyil. Nisiyə verərik, ev yox. Nisiyə yazaram. Yox, doğrudan da zarafasız inşallah sizə hədiyə edəcəyik bu gözəl kalbasalardan. Hər iki sponsorumuza dərin təşəkkürümü bildirəm. Musiqiçilərimiz bizə yaman biraz hirsli gözləm alır. Çünki musiqiçilərimiz də Rosko istəyir. Reklamlara gedək dostlar, reklamlardan sonra birlikdə. Reklamlara keçid alın, biz sizi də Roskoya qonaq edirik. Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriy isə keyfiyyətli və uzun ömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında halal ət məhsullarının istehsalı tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq halal çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kalbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurub. Rosko, düzgün kalbasa. Müştərilər, market və apteklərdən içində nə yağı olduğunu bilmədiyiniz, çox baha aldığınız ya da ucuz olan, amma tərkibi dəyişdirilmiş yağlar yerinə ölkəmizdə fəaliyyətdə olan və sizin inamınızı qazanmış bioksir yağları artıq evinizə qədər gələcək.
Tamamilə təbii olan bu yağlar təbiətin ən gözəl məhsullarından əl dəymədən tam təbii, orqanik olaraq hazırlanıb. Dünyanın harasında test edirsinizsə edin, məhsullarımızın tərkibi tamamilə qatqısız təbii yağlardan ibarətdir. Bioksir saç yağı, bioksir badam yağı, bioksir küncüt yağı, bioksir masaj yağı, bioksir qara zirə yağı. Bu 5 həqiqi məhsul sadəcə 43 manatadır və evinizə qədər pulsuz çatdırılacaq. İndi sifariş edənlərə isə 12 manat dəyərindəki bioksir əl kremi hədiyə olunacaq. Xanımlar və cənablar, sizə faydalı olan Xafitolu təqdim edirik. Uzun illərin sınağından çıxmış Fransa istehsalı olan Xafitol həzm prosesinə, böyüklərdə yaranan müxtəlif xəstəliklərə bir növməli köməkçidir. Xafitol çox gözəl öd qovucudur. Xafitol qaraciyəri bütün zədəmələrdən qoruyur, o cümlədən alkoqol zərərlərindən qoruyur. Həmçinin hamilə xanımlarına köməyinə Xafitol gələr. Hörmətli valideynlər, övladlarınızın da sağlığına birbaşa Xafitol yardımçıdır. Xafitolu çox münasib qiymətlərlə 30 tablet cəmi 1 manat 45 qəpiyə bütün apteklərdən əldə edə bilərsiniz. Xafitol sizi sağlamlığa yetişdirər, üzünüzü güldürər. Sağlam həyat Xafitolla başlayır. Bildiririk hər iki sponsorumuza verilişimiz davam edir dəyərli dostlar və bir daha nömrəni söyləyirəm 051-557-79-59 nömrəsi ilə bizim dəyərli dostumuz ibadətlə bağlı zəng edə bilərsiniz, məclislərinizə dəvət edə bilərsiniz. Xanım, biz belə bir qərara gəldik ki, bugün səni bir daha təbrik eləyək. Çünki nə qədər çox təbrik eləsək, bəlkə o qədər yaxşı qonaqlıq verərsən, elə deyil mi, abim məllim? Çox sağ olun, çox sağ olun. Xeyirli olsun bir daha, verişimiz yekunlaşır deyənə söyləyirəm. İnşallah uğurların bol olsun. Çox sağ olun. Biz də daimə fəxr edək, çünki artıq neçə ildir biz bir yerdəyik. Bunu da hər show business nümayəndəsi edə bilmir, ha? Bəli, bəli. Uzun müddətli bir yerdə olsunlar. Bunun üçün sənə dərin təşəkkürümüzü bildiririk. Və sonda bizim Fərid qardaşımızdan solo ifa olacaq. Amma indi isə heç bir musiqiyə nə toxunuruq, nə sizi dayandırırıq. Qırğın. Dayanmadan qırğın. Buyuraq, söz sizdə. Buyur. Bir pay görmedim, dumandan sağlay senden sağlay.
artıq durma, söhbət söz əldən gedər. Dayanarsan vaxtın keçər, xoş havaz əldən gedər. Cavallığa bel bağlayıb uzaq görürəm demə, bir gün gələr qocalarsan görən gözəldən gedər. Get ha get olanda əgər özü düzəlir işin, get ha get olanda oğul çarxı dönür gərdişin. Bel bükülər, yanaq solar, dəhanda qalmaz dişin. Yatan vaxtı ha çağırsan oyanmaz əldən gedər. Ayatanın qədrini bil, getsən olarsan bir atan. Atanın qədrini bil, getsən olarsan bir atan. Atalar bəxş elədi bizi bu gözəl həyata. Anaya gəl etsək qardaşım. Anaya gəl etsək qardaşım. Evladı tutmaz inan. Vay o günlər ki atanın qardaşı evladı tutar. Dostluğu pulda görəndən sən sədaqət gözləmə. Düşmə onun arxasınca hərəkətin izləmə. Aşıq avdı üzə salıb çox da dərindən demə. Gözəllər də üz döndərər iş və nazərdən gedər. Eşq olsun.
təşəkkür edirik Habil müəllim. Sizə və sizin qohumlara çox gözəl ifa idi. Çox sağ olasınız. Nə demək olar? Səs var, boğaz var. Bu bəli, ilahi səslərdir davam. Qohumlardan da yetişdirirsiniz. Maşallah, davamçılarınız da var artıq. Sonda hər birinizə dərin təşəkkürümü bildirirəm və biz də öz növbəmizdə dərin təşəkkürümüzü bildiririk. Mən xüsusilə də SAS düzümə görə stilim kişi salonunda çalışan bizim Tural qardaşımıza dərin təşəkkürlər. Əlaqə nömrələri 055-288-26-16 nömrəsinə təşəkkürümü bildirirəm və geyimə görə isə özümə təşəkkürümü bildirirəm. Xanım Sevər isə kimə təşəkkür bildirir? Buyuraq. Saçma və makyajıma görə Afaq xanıma təşəkkür edirəm. Geyimim də ki, həmkarımə baxmışam. Artıq mən də öz qardırofumdan geyinirəm. Ən gözəli odur, valla. Özümüzə məxsusdur. Özümüz özümüzə minnətdarıq. Habil müəllim, mikrofonu götürürsünüz zəhmət olmazsa. Sonda bax bizə ürək sözləriniz. Bilirəm, bəyəndiniz, bəyənmədiniz. Nə var birbaşa? Siz real danışan insansınız həmişə. Buyurun. Mən də təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm. Allah razı olsun. Mən klipə görə yenə uğurlar arzulayıram. Təşəkkür edirik, çox yəni, sağ olasınız. Yusuf, sənə də arzulayıram ki, qardaşlıqda nəsib olmayasan. O etibar, o sədaqət həmişə çox sağ davam eləsin. Sənətçilərimiz mənim... Möhtəşəm, vallahi möhtəşəm, əla. Yaxın, yəni ürəyimin parasıdırlar hamısı. Mənim üçün doğmadılar. Musiqçilərimiz də sağ olsun, eşq olsun deyirəm. Ha, bilməlim, kalbasa necə idi? Kalbasa... Elə maşallah yediz, qalmadı. Ancaq bir yeyəndə sonra fikrimizi söyləmirsiniz. Toylar çox olsaydı pulum verib aparardım, toy yoxdur, elə hədiyə versəniz... Qurbandır sizə, onu deməkdir. Hansını seçirsiniz, doğrudan da siz əsil... Oqtay qardaşımıza dərin təşəkkürümüzü verirəm, var olsunlar. Siz də oradan da dəyərli insansınız. Buradan bir daha Natiq Dağlaroğlu'nu salamlayırıq. Var olsun, dərin təşəkkürümüzü bildiririk bizim dəyərli dostumuza. Bugünlük bu qədər. Bəli, əziz tamaşaçılar, növbəti efirdə görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, salamat qalın. Gecəniz xeyrə qalsın və sonda biraz şov ansamblından gözəl bir musiqi.